İlgizlə izlə verilişində qonaq olan müğənni Kəmalə Qaramollayeva ağlayaraq efiri tərk edib. Buna səbəb canlı yayım zamanı ifaçıya gələn xəbər olub. Müğənniyə itinin öldüyü bildirilib. Kəmalə Qaramollayeva göz yaşları içində üzr istəyərək canlı yayımdan gedib. Surqut-Moskva təyyarəsinin göyərtəsində yaşlı sərnişin ölüb. Azərbaycan əsilli 72 yaşlı kişi uçuş zamanı özünü pis hiss edib. Saat 19:35-də təyyarə Vnukovo havalimanına inib. Uçuşa tibbi briqada çağrılıb, lakin sərnişinin həyatını xilas etmək mümkün olmayıb.